Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyası yenicə fəaliyyətə başlamış Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyini peşəkar kadrlarla təchiz edən ilk ali təhsil müəssisəsi olacaq. Bununla bağlı hər iki qurum arasında yanvarın 31-də əməkdaşlıq haqqında memorandum imzalanıb. Memorandum tərəflər arasında birgə layihələrin, konfransların, ixtisas artırma kurslarının təşkili, dəyərmi masa və seminarların hazırlanmasını nəzərdə tutur. Memorandumun məqsədi vətəndaşlara xidmət, sosial innovasiyalar, elektron xidmətlərin təşkili və digər sahələrdə Dövlət İdarəçiliyi Akademiyasının əldə etdiyi nailiyyətləri praktikada tətbiqinə nail olmaqdır. Dövlət İdarəçiliyi Akademiyasının rektoru Uruxan Ələkbərov bildirib ki, qarşılıqlı əməkdaşlıq səmərəsini verəcək və tələbələrin praktiki biliklərinin artırılmasına imkan yaradacaq. Burada həm biz sosial innovasiyalarda yeni istiqamətlər müəyyən olunacaq, yeni istiqamətlər hazırlanıb həyata keçiriləcək və eyni zamanda bu istiqamətdə çalışmağa qadir olan və bu sahəni irəli apara bilən kadrların hazırlanması nəzərdə tutulur. Memorandum fəaliyyətini getdikcə daha çox genişləndirən vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi üçün peşəkar kadrların hazırlanması istiqamətində əhəmiyyətli rol oynayacaq. Yeni növ sosial xidmətlər göstərə bilən ixtisaslı kadrlara tələbatını ödəmək üçün agentliyin digər universitetlər ilə də əməkdaşlıq haqqında müqavilələr imzalaması nəzərdə tutulur.